13 yaşlar arasında Bakı çempionatı keçirilir. Ümumilikdə 232 iştirakçımız var və bu Bakı birinci açıq keçirildiyindən regionlardan İsmaili şəhərindən və Gəncə şəhərindən də iştirakçılarımız vardır. Bu yarışlarımızın o digər yarışlardan oyunla fərqlənir ki, getdikcə hakimlərimizdə də təkmilləşmə var və idmançılarda və məşqçilərdə də. Regionlardan dəvət olunan idmançılar burada yarışda iştirak edirlər. Yarışlarımız çox yüksək səviyyədə hazırlığı və yarışlar o yüksək dərəcədə yarışlarımız keçirilir. Bizim bu yarışlarda idmançılarımızın hazırlıq səviyyəsində yeniyetmə idmançıları, gənclər idmançıları seçilir ki, onlar gələcək Azərbaycanın yığma komandasının tərkibinə yerləşsinlər və gələcəkdə Avropa, dünya birincisində və ya Olimpiya oyunlarında iştirak etmək üçün hazırlığını görürlər. Sevindirici haldır ki, regionlarda da inkişaf gedir və bu regionların inkişafı nəticəsidir ki, bu günləri Açıq Bakı birinciliyində də regionlardan da nəticə qazananlar oldu. Bunu nümunə kimi İsmaili və Gəncə şəhərinin də nümunə gətirmək olar. Yarışlar nə göstərir? Azərbaycanda cüdonun inkişafı böyük templə gedir. Bunun da əsasları var. Yəni, həm məşqçilərin, həm hakimlərin öz işinə daha məsuliyyətli yanaşması və daha nizam intizamlı olmalıdır. Yəni, götürsək cəmsi 2 il bundan qabaqki yarışlarla fərqi, bugün bizim bu yarış həm təşkilatçılıq, həm idmançıların idmana münasibəti, yarışa münasibəti, məsuliyyəti çox böyük həddədir. Dördüncü İslam Həmrəyliyi oyunlarında bizim idmançıların bu cüdo idman növü necə gözəl çıxış elədi, neçə qızıl medalımız, gümüş medallarımız və bürünc medallar layiq görürlər. Bu o deməkdir ki, bizim federasiyanın, Azərbaycan Respublikası Federasiyasının rəhbərliyi cüdo idman növünə çox böyük, yüksək qiymət verirlər. Onlara hər bir şərait yaradırlar, gözəl zallarda yarışlar keçirdirlər. Baxın ki, bu sərhədçi idman korpusunda bu cür gözəl mərtəbə yarışlar keçirdirlər.